Sən kəndini tərk edirsən və dəli olursan. Hər yerdə Azərbaycan bayraqlarıdır. Qeyd olunub ki, bu barədə narahatlığını erməni separatçı rejimin deputatı Metaxi Akopyan Facebook səhifəsində bildirib. Yollarda azərbaycanlılar dayanıb. Şuşa tamamilə dəyişib və eybəcər olub. Siz isə Aray Karutunyan və Nikol Paşinyan. Asfalt çəkirsiniz, yalan danışırsınız. Bu sizi xilas edəcəkmi? Deyə Akopyan bildirib. Koronavirus səbəbindən bir ildən artıqdır ki, bağlı olan obyektlərin fəaliyyətinə qoyulan qadağa aradan qaldırıla bilər. Söhbət uşaq əyləncə mərkəzləri, kinoteatrlar, hamamlar və oyun zallarından gedir. Milli Məclisin Səhiyyə Komitəsinin üzvü, Millət Vəkili Müşfiq Məmmədli hesab edir ki, Azərbaycan vaksinasiya prosesinə erkən başlayan, koronavirusla mübarizə sahəsinə öz töhfəsini verən saylı ölkələrdəndir. Elə buna görə də müəyyən şərtlər arasında məhdudiyyət tətbiq edilən sahələrin fəaliyyətinə tədricən icazə verilə bilər. Millət vəkilinin fikrinə görə, adı çəkilən sahələrə icazə verildikdən sonra bir müddət xüsusi nəzarətdə saxlanılmalıdır. Amma yoluxma sayı bu sahələrə görə artarsa, məhdudlaşdırıcı addımlar da atılmalıdır.